Dünya pandemiya ilə ilk dəfə qarşılaşmır. COVID-19 pandemiyasına qədər müxtəlif törədicilər pandemiyaya səbəb olmuşdur. Bunu Milli Az açıqlamasında həkim infeksionist Nulüfer Məmmədova deyib. İnfeksionist bildirib ki, COVID-19 virusunun yoxa çıxmasını peyvənd olmadığı təqdirdə yaz mövsümündən erkən gözləmirəm. Bu törədicilərin bəziləri sonradan da ətraf mühitdə mövcud olmuşdur. Törədiciyə qarşı peyvəndlərin hazırlanması, etoloji müalicənin tapılması, insan orqanizminin bu törədicilərə qarşı həssaslığını azalması və ya virusun özünün yoluxduruculuğunun aşağı enməsi sayəsində pandemiyalar sonlanır və cəmiyyətin bu törədicilərlə təkrar qarşılaşması nisbətən qorxusuz olur. Nəzərə alsaq ki, COVID-19 əleyhinə peyvənd tam hazır deyil və törədicisi əleyhinə vahid müalicə yoxdur. Yaxın 3 ay ərzində pandemiyanın sonlanması real deyil. Belə ki, insan orqanizminin törədiciyə qarşı həssaslığını azalması və ya virusun özünün yoluxduruculuğunun azalması tədricən baş verən bir prosesdir. Bu haqda dəqiq bir fikir demək mümkün deyil. Tarixi pandemiyalara baxsaq, COVID-19 pandemiyasının sonlanmasının peyvənd olmadığı təqdirdə yaz mövsümündən erkən gözləmirəm. Çünki payız-qış mövsümü hava damcı yolu ilə keçən xəstəliklərin artdığı bir dövrdür. Həssas orqanizm lazımı şərait başqa xəstəliklərlə oxşar olduğu üçün erkən diaqnostikasının çətinliyi COVID-19-u yaxın 3 ay ərzində bizimlə olacağına dəlalət edir.